30 il torpaqlarımızı işğal altında saxlayan mənfur düşmən bir daşı daş üstə qoymayıb. Görün yollar nə gündədir. Bu yollar 30 il ərzində asfalt görməyib. Bu sözləri Xocavənddə olan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev deyib. Ermənilərin bütün təbliğatının yalan olduğunu bildirən ölkə başçısı onların bütün tarixlərinin də saxta olduğunu vurğulayıb. Özlərini dövlət adlandırırlar. Dırnaq arası Arçaq dövlət. Cəhənnəmə get. Dövlət idisəm. Və niyə daş-daşda qoyulub? Çünki bilirlər ki, torpaq onların torpağı deyil. Torpaq Azərbaycanlıların torpağıdır. Bura işğaldan azad edilmiş Xocavənd rayonudur. Keçmiş Dağlı Qarabağ Muxtar Respublikasının Hadrut rayonudur.